Rəngarəng Alaçatı ab-havasını Bakıda hiss edə biləcəyiniz möhtəşəm bir məkana gəlmişəm. Bura Neftçilərdə yerləşən Akdeniz restoranıdır. Yayda biz bura tez-tez gəlirdik. Açıq havada gözəl terası var idi və canlı musiqi də olurdu. Amma yenə də bura çox gözəldir. Ümumi zalı da var və kabinetlər də mövcuddur. Canlı musiqi də olur. Özəl günlərinizi burada qeyd edə bilərsiniz. Təsəvvür edirsiniz, bu masada gördüyünüz 4 nəfərlik 65 manata forel və qızıl balıqlı bir setdir. Əlavə olaraq bu setə Akdeniz salatı, çiğ köftə, alma əzməsi balıqla çox gözəl gedirdi, acılı əzmə, turşular, ıspanaqlı əzmə, soğan, limon, nərşərab, badımcan əzməsi, atom, çörək və kompot daxil idi. Bilmirəm balıqlardan danışım yoxsa məzələrdən, çünki hər biri də çox dadlı idi. Balıqlar hiss olunurdu ki, təptəzə idi, üstü xırçıltılı, içi şirəli idi. Məzələri belə o qədər dadlı idi ki, elə çörəyə batırıb yeyirdi. Sırf bu setin 2 nəfərlik də var, qiymətlər də burada münasibdir. Burada heç bir servis haqqı yoxdur, personal gülər üzlüdür, xidməti də əla idi. Bu arada bayrama özəldə şou proqramlar olacaq və məktəblər